Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Mən bugün həyətdə sacda qutab bişirmişəm. İç qutabı, həm qarın, həm malın içi, qursağı. Çox ləzzətli olur. Biraz vaxt aparır təmizləməyi. Amma bişirmə qaydasını, əsasən də təmizləmə qaydasını sizinlə paylaşıram inşallah. Deməli, götürürük burada malın qursağını, bağırsaqdır, yoğun bağırsaqdır, qarnıdır. Düzdür, qarnını təmizləmişəm. Biraz gec fikirləşdim ki, video çəkib sizinlə paylaşmağı. Qarnı artıq təmizləmişdim. Amma əsasən bu içi təmizləməyini sizinlə paylaşıram. Baxın, əziz izləyicilərim, bağırsağı 2 yerə böldüm ki, biraz rahat təmizləyim. Və bunun üzündə görürsünüz pərdə. Bu pərdəni səliqə ilə çıxartmaq lazımdır. Yəni, əsas zirzibilçik bu pərdədə olur. Pərdə səliqə ilə, baxın, videoda göründüyü kimi. Bu cür səliqə ilə pərdəni çıxarda bilsiniz, onda qarın daha yaxşı təmiz olacaq, qursaq. Yəni, çox iyi gəlməyəcək. Demək olar ki, heç pis qoxusu olmur. Çox adam bunu yemir ki, qarın qutabından iyi gəlir, qoxusu olur. Amma bunu təmizləməkdən asılıdır. Baxın, görürsünüz necə səliqə ilə bütün pərdəsini axıra qədər çıxardıram. Görürsünüz, bütün çirki, zibili bu pərdə ilə getdi. Qursaq özü qaldı tərtəmiz. Bir dənə qalır onun içində, bağırsağın lap içini təmizləmək. Onu da indi sizinlə paylaşacağım. Görürsünüz fərqi. Eyni qursaq idi. Böldüm 2 yerə. Bunun təmizliyinə baxın. Baxırsınız, sonra xoşunuza gəlməyən damarıdır və yaxud da bir də görsən vəzi olur piyin içində. Təmizləyirsiniz və qursaq olur tərtəmiz. Görürsünüz necə tərtəmiz oldu. Əsas iyi o çirklərdən, zibillərdən gəlir. Onlar yaxşı təmizlənsə, bu qutabdan iyi gəlməz. Sonra göründüyü kimi, videoda göründüyü kimi, baxın. Deməli, bağırsağı böldüm, açdım içini. Təmizləyə fikriniz olmalıdır. Piylərdə ən çox zibil piyin üstündə olur. Bölürəm, belə bağırsağı için açıram, 2 yerə böldüm. İndi bu bağırsağı içindəki şirə ki var, o şirəni qaşıyırıq. Səliqə ilə bütün şirəni qaşıyıb çıxardıram. Yəni, bacardığınız qədər, nə qədər təmizləndi, bir o qədər də qutab iyisiz olar. Əlinizin altında salfetkadan nəsə bir şey saxlayın ki, arada bıçağı təmizləməyə, yığılan zibilləri yığmağa rahat olsun. Yəni təmizləməyə əlinizin altında rahatlıq olsun. Bu biraz çox vaxt aparır bu qutabı bişirəndə. Təmiz istəyirsinizsə olsun. Baxın, görürsünüz necə tərtəmiz oldu. Görürsünüz? İçini də yaxşı-yaxşı qaşımışıq. Bu cürünə bağırsaqlarını təmizləyirik. Sonra için bu hissəsi, bu da bağırsaqdır, yoğun bağırsaqdır deyəsən. Bu biraz çətin olur, çünki qəd-qəd olur. Amma yenə səbir lazımdır ki,
Qutabın dadlı, qoxusuz alınmağını istəyirsinizsə, səbirlə bunları təmizləmək lazımdır. Əvvəlcə deməli 2 yerə böldüm ki, əlimin altında çox böyük olmasın, rahat olsun qursaq ki, təmizləməkdə rahat olsun. Əvvəlcə yenə piyini nəzərdən keçirdirik. Üstündə nə zibil var, yığırıq. Pərdəsi varsa pərdəsini çıxardırıq. Yoxdursa elə orada-burada nə gördük xoşumuza gəlməyən bu hissədə biraz pərdəsi var. Bax, pərdə olanda daha rahat olur. Çəkirsən, axıra qədər çıxır, təmizlənir. Bütün zibillər pərdə ilə çıxır. Piyinin üstündə nə qara qura varsa onları yığırıq. Piyini buradan ayırıram ki, qursağı təmizləmək, yəni qaşımaq rahat olsun. Bu bunun piyidir, təmizdir. İndi isə qursağı qaşıyıb təmizləyirik. Baxın, bu cür səliqə ilə hər tərəfindən bacardığımız qədər çıxardırıq ki, heç nə qalmasın. Yuyanda da onu təmiz-təmiz yuyub, yerdə qalan nə varsa onları da təmizləyəcək. Çox vaxt aparır, yəni bir qədər. Hardasa bir mən 3 saat bu qutablıqla deməli vaxt itirdim. Amma çox dadlı bir qutab alınır. Təmizləyə hər tərəfinə sonra nəzərdən keçirdirik. Harda qalsa yenə o hissəni də təmizləyirik. Elə adam var ki, qutab yemir, iç qutabı, qarın qutabı yemirlər iyinə görə. Əziz izləyicilərim, amma bizim qutablardan kim yeyibsə, xoşu gəlib. Yəni, hətta elə adam olub ki, yeyib inanmayıb ki, bu qarın qutabıdır. Elə biliblər ət qutabıdır. Baxın, görürsünüz, təmizləyirsən. Təmizlədim, yəni yenə nəzərdən keçirdirəm ki, bəlkə nəsə bir qara qura piydə qalıb, onu da təmizləyirəm. Yenə içində, piyində nə xoşuma gəlməyənlər var, hamısını təmizləyirəm. Təmizlədikcə də yenə nəzərdən keçirtmək lazımdır ki, zibil, çirk nəsə qalmasın. Belə qaşıyanda da lap bərk qaşımayın, çünki elə bağırsaq elə təmizlənəcək, heç nə qalmayacaq orada. Əti də gedəcək. Ona görə asta-asta üzdən qaşımaq lazımdır ki, orada bir şey qalsın. Video biraz uzun olacaq. Ona görə ki, istəyirəm ki, yaxşı-yaxşı baxıb biləsiniz ki, necə təmizləmək lazımdır. Görürsünüz, nə qədər zibil çıxdı. Yəni, bunları tollamaq lazımdır, təmizləmək lazımdır ki, iç qutabından pis qoxu gəlməsin.
Bacardığınız qədər təmiz təmizləyin. Bağırsağın bu hissəsi biraz qət-qətlidir yenə. Ona görə gərək o yan bu yana çevirə-çevirə, hər tərəfinə baxıb təmizləmək lazımdır. Yəni görürsüz, baxdım, gördüm ki, burada qalıb. Ona görə bunu da təmizlədim. Gördünüz, nəzərdən keçirtdim, gördüm ki, burada qalıb. Yəni ona görə də təmizlədikcə hər tərəfinə baxmaq lazımdır ki, qalmasın. Yəni o belə qalanda ona görə qutabdan belə pis qoxu gəlir, xoşa gəlməyən. Ona görə də belə təmizləmək lazımdır ki, heç nə qalmasın. Onda qutabdan heç bir belə xoşa gəlməyən qoxu iyi gəlməyəcək. Təmizlədim. Yuyanda da bunları yaxşı-yaxşı yuyacağım. Bu isə deməli bağırsaq hissədə, içdə elə bir ki, şirin ət deyirlər. O hissəsidir. Bunu da qutaba qatırlar. Bunun da üstündə baxırıq. Nə xoşumuza gəlməsə götürmək lazımdır. Pərdəsi varsa pərdəsini. Nəsə qara-qura olduqca onları yığırıq. Bunu da təmizlədik. İndi isə qarın. Qarınları dediyim kimi təmizləmişəm. Əziz izləyicilərim, sonradan fikirləşdim ki, sizinlə paylaşım, çəkim videoya. Ona görə qarınları təmizləmişdim. Bir dəfə də başqa vaxtı qarını necə təmizləmək lazımdır, onu da çəkib paylaşaram sizinlə. İndi bu qarının üstündə nə ki, əgər qalıbsa qara-qura, onları təmizləyirəm. Bir də ki, piy tərəfində pərdə var idi. Mən bir qədər təmizləmişdim pərdəsini. Ki, qarında da yəni pərdə olur. Görürsünüz, burada görürəm ki, tək-tük belə qara-quralar qalıb. Elə bıçaqla bunu təmizləyirəm ki, heç nə qalmasın. Belə qıraqlarında da olur, təmizləmək rahat olmur. Ona görə onu da kəsib çıxardıram. Yəni, saxlamıram bir damcı da qara qalmasın. Çirkli qarını da ki, aldım deməli dükandan. Suyu qaynatdım. Qarını qaynar suya salıb biraz elə bir ki, saxlayırsan, hardasa 1 dəqiqə. Sonra çıxartdım və qaşıdım. Qara-quraları getdi, oldu tərtəmiz. Görürsünüz, burada adətən qalın piylərin içində vəzi olur. Burada bu xırda vəzidir, balacadır. Amma çox iriləri də olur. Mən prosta bunu göstərirəm sizə ki, görəsiniz, biləsiniz. Piyin içində olur, bu xırdadır. İriləri də olur, mütləq onları kəsib çıxardıb ayırın. Ətində, piyində olur adətən o vəzilər. Yenə qarnın hər tərəfinə, piy tərəfinə baxıram. Burada da biraz qara qalıb. Baxın, qaşımaqla rahat çıxır.
Hamısını deməli qursağı, qarnını təmizləmişəm və deməli tasa qoydum. Üzərinə su əlavə edib bir 5-10 dəqiqə saxladım. Ondan sonra bir-bir bunları yaylığı yuduğumuz kimi yuyuram. Bir parça deməli qalın piyi bir əlimə götürürəm. Bu cürünə görürsüz necə videoda görünür. Deməli yaxşı-yaxşı belə içinə o piyi, o bağırsağın içi tərəfinə sürtüb deməli onun kley kimi hissələrini təmizləyirəm. O əlimizdəki o biri piyin, deməli bir parça piyin köməkliyi ilə bağırsağın içini sürtüb sürüşkənliyini təmizləyirəm. Sonradakı belə bu cürünə yaylıq kimi, yaylığı necə yuyuruq? Burun dəsmalına balaca bir əlimizdə stol üstə əskini baxın, bax bu cürünə yuyuruq. Tərtəmiz eləmək lazımdır. Yaxşı təmiz, bax görürsünüz necə tərtəmiz olur. Adam çiğ yemək istəyir, o qədər təmizdir. Baxın bu cürünə bir dəfə də göstərim sizə. O biri əlimizdəki piy biraz onun bağırsağın sürüşkənliyini təmizləyir. Bu qutablığı təmizləməyi deyirəm də 3-4 saat vaxt aparır. Təmizləməyi, yumağı, çəkilib hazır olmayı. Hamısını yudum. Qarında, bağırsaqlarda belə tərpədirik ki, dibində su qalmasın. Aş süzəni yəni qoymuşuq, suyu süzülsün. Soğanları da iri-iri doğrayıram əvvəlcə, sonra et maşından keçirdəndə xırda doğrayacağam. Əvvəlcə belə bu cürünə iri doğrayırıq və deməli bu için altına düzürəm ki, suyu rahat süzülsün. Yəni su qalmasın. Et maşından keçirdəndə də elə aş süzəni yığacağam. Yəni ki, et maşından keçirdikcə aş süzəni keçəcək. Və aş süzəndə də yenə də nə ki artıq suyu var, süzüləcək. Nə qədər suyu süzülsə, o qədər yaxşıdır ki, yəni daha təmiz olur. Yudum, indi də doğrayıram və et maşından keçirdirəm. Mən maşının iri gözündən keçirtdim. Siz xırda gözündən keçirdə bilərsiniz. Görürsünüz necə tərtəmiz olub. Soğanını da çəkib əlavə elədim. Et maşından keçirdəndən sonra aş süzənə yığmışdım. Sonra təzdən əlavə elədim tasa. Deməli, soğanı da əlavə, bir də ki pomidor et maşından keçirtdim. Əlavə elədim. Duzunu, istiotunu əlavə eləyirəm və qatışdırıram. Əziz izləyicilərim, fikir verin burada. Deməli, bu qursağı qatışdıranda ət kimi, əti necə ki biz yoğururuq, çəngəliyirik, o cürünə eləməyin. Elə bir ki, yüngülvarı belə yaxşı qatışdırın. Amma ki, baxın, görürsünüz necə sıxmıram, çəngələmirəm. Onda ət çürüyür, elə bir ki, qutablıq çürüyür. Asta-asta bunu üzdən qatışdırmaq lazımdır ki, yəni yoğurmaq lazım deyir. Əti qatışdırdığımız kimi bərk qatmaq lazım deyir. Görürsünüz necə? Qatışdırdım, duzunu, istiotunu vurdum. Həmişə pişirəndə birini pişirib dadına baxıb duzunu yoxlayırıq. Xəmirdəki əziz izləyicilərim, adi xəmirdir. Duz, su, un. Yoğurmuşam. Və xırda kündələrə ayırıb yoğurdum. Deməli, kündələri düzdüm, başladım kündələri yaymaya. Bir-bir içini qoymuram. Əvvəlcə hardasa 5-6 dənəsini yayıb üst-üstə yığıram kündələri. Ondan sonra yaydığım kündələri, baxın görürsünüz, alt-üst çevirirəm ki, birinci hansı kündəni yaymışamsa ondan başlayayım işləməyə.
Bir dolu qaşıq əlavə elədim. Və yayıram yaymanın içinə içliyi. Hazırdır. Qutablarımızın 5-6'sını başlayıram bişirməyə. Sacımızı tam isti çıxartmaq lazımdır. Mən sac tam isti olandan sonra qutabı qoymaq lazımdır. Qutablar hazırdır, əziz izləyicilərim. Çox ləzzətli qutablar alınıb. Baxın, bu yağı öz yağı da çıxıb qutabın üzünə. Qəti yağ vurmamışım. Siz də bişirin, əziz izləyicilərim. Bəyəndinizsə bəyən düyməsinə basıb abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.